Qısa belə cavab verə bilərik də, sevgisizlik insanı məhv edir. Bəli, bu doğrudur. Sevgi nədir? İnsan ilk gördüyündə zahirən fiziksel tələblər fonunda insana qarşı qeyri-adi bir simpatiya yaranır. İnsanlar ailə qurur, evlənirlər və sonra da deyirlər ki, mənim artıq sevgim bitdi, tükəndi. Demək, burada davamlılıq olmuyor. Mümkünmü bitməsi? Bəli, mümkündür. Məsəl üçün, böyük bir sevgi ilə qurulan ailə 12 ildən sonra, artıq elm araşdırma, 12 ildən sonra ailədə sırf dostluq başlayır. Biz qəlbimizlə sevirik. Həqiqətən də qəlbimizlə sevirik, yoxsa beynimizlə? Qəlb və ruh hər ikisi bir aradadır. Ruhsuz qəlb heç nədir, qəlbsiz ruh heç nədir. Bəs Sevinç xanıma görə sevgi necə bir şeydir? Yalnız fiziksel deyil və eyni zamanda daxili, duygusal tələblərin formalaşacağı, özünü komfortda rahat hiss edəcəyi bir yer sevgidir, sevgi məkanıdır. Siz sual verirsiniz ki, mən soruşdum ki, siz Hüseyin xanım nə vaxt insanın sevgiyə tələbatı yaranır? Mən həqiqətən sevirəm, yoxsa bu sadəcə fiziksel tələbdir? Sevgiyə tələbat elə ana bətnindən, uşağın bir həftəliyindən formalaşır. Bu ehtiyac niyə yaranır? Yəni sevgi... Bu duygusal bir bağlılıqdır. Yəni ana ilə ilk sevgi ana ilə övlad arasında formalaşmağa başlayır. Fərd ana bətnində, ana ilə ilkin duygusal bağımları yoxdursa, belə insanların gələcəkdə həqiqi sevgidə uğurlu olacağı böyük bir şübhə altındadır. Yoxdur demək olar, böyük bir ehtimal yoxdur. Əgər bir gəncin həyatında uğursuz sevgilər dəfələrlə varsa, insanın axtarışda olmalıdır. Yəni demək, bu insanın özünü tapmaması, sevgidə özünü düzgün tapmamasını göstərir. Elə uşaqlar da var ki, valideyn tərəfindən sevgini görmürlər. Valideynsiz böyüdən uşaqlar da var. Sevgi bir neçə anlıq, bir neçə aylıq, bir neçə günlük deyil. Sizcə niyə hal-hazırda daha çox boşanmalar var? Çünki gənclər bunun davamını gətirə bilmir, dostluq yarada bilmir. Ümumiyyətlə, sevgi mücərrəd bir varlıq kimi görünsə də, əslində düşüncələr maddi olduğu kimi sevgi də maddi bir varlıqdır. Bu o dediyimizdə ilk baxışda sevgi varmı deyir? İlk baxışda sevgi yox, fiziksel bağımlılıq var və çəkicilik var. Bu zaman sürətli ürək döyünmə başlayır, qan dövranı sürətlənir, beyin oksigen qidalanması azalır və bəli, insanda bu hiss yadda qalır. Başa düşürsünüz? Niyə məhz başqasının deyil, o adamı görərkən bu hissləri keçirdim? Onu verəcəydim, o sualı. Bəli, bu artıq davamlılığa keçir. Və məhz o adam daim axtarışda olur. Onu tətikləyən nədir? Çünki yeganə təmənnası sevgi erkən yaşlarda olan bir sevgidir. Xoşbəxt bir ailədə böyümüş, daim sevgi görmüş, istər qız, istər oğlan, onlar sevgini gec tapa bilərlər.